Yasamal rayonu metronun Nizami stansiyası yaxınlığında yerləşən Azad Qadın heykəlinin ətrafının hasara alınması insanları təşvişə saldı. Belə fikir yarandı ki, Azad Qadın abidəsi sökülür. Amma məsələ heç də vətəndaşların düşündüyü kimi deyil. Ərazidəki heykəlin sökülməsinə dair məlumat həqiqəti əks etdirmir. Bakı Şəhəri Təmir Tikinti və Kommunal Xidmətləri ərazidə bərpa abadlıq işləri aparır. Bu tarixi mədəniyyət abidəsinin sökülməsindən söhbət gedə bilməz. Və bu heç bir çərçivəyə sığmır. Hazırda təmir tikinti MMC tərəfindən ərazidə sınmış və dizələnmiş qranit və mərmər daşları sökülüb yenisi ilə əvəz olunur. Ərazi abadlaşdırılır. Abadlıq işlərinin sonunda ərazi yaşıllaşdırılacaq, yeni gül və kollar əkiləcək. Qazon salınacaq, ərazi gözəl bir məskana çevriləcək və sakinlərimizin istifadəsinə veriləcək. Eyni zamanda ərazidə əlilliyi olan şəxslərin də rahat hərəkəti təmin olunacaq. Belə ki, parkın ətrafında panduslar da düzəldiləcək. Ülviyyə Kamran, Akif Şıxkərimli, Yenilik Gündəlik bilgi paylaşımı üçün.